Kütləvi informasiya vasitələrimizdə Ermənistanın istintaq komitəsinə istinadən son döyüşlərdə erməni tərəfinin güya 4 nəfər hərbi qulluqçusunu ölü və 36 nəfər isə yaralı olaraq itirməsi barədə məlumat yayılıb. Bu barədə Azərbaycanın Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda deyilir ki, bu xəbər tamamilə yalandır və reallığı əks etdirmir. Tovuz rayonu istiqamətində gedən döyüşlərdə Ermənistan silahlı qüvvələrinin bölmələri ölü və yaralı olaraq 100-ə yaxın hərbi qulluqçusunu itirib. Həmişə olduğu kimi Ermənistan öz hərbi itkilərini ictimaiyyətdən gizlətməyə səy ilə çalışır. Ancaq bir müddət sonra həqiqətin üzə çıxacaq və onlar itkiləri etiraf etmək məcburiyyətində qalacaqlar. Buna görə də Azərbaycan kütləvi informasiya vasitələrini təxribata uymamağa, Ermənistan mətbuatı tərəfindən yayılan yalan məlumatları tirajlamamağa və düşmənin dezinformasiyalarını ifşa etməyə çağırır.